İki kənd və meşə belə nəzarətə götürüldü. Rəsmi xəbər. Ermənistan Hərbi Prokurorluğu Azərbaycan hərbiçilərinin 11 dekabr 2020-ci il saat 20:30 radələrində Xocavənd rayonu Köhnə Tağlar kəndi yaxınlığında erməni terrorçularına qarşı keçirdiyi antiterror əməliyyatı barədə detalları paylaşıb. Bu barədə Raparak qəzeti məlumat yayıb. Bildirilib ki, sözü gedən əməliyyatla bağlı başlanmış cinayət işi məhkəməyə göndərilib. Qeyd olunur ki, əməliyyat təxminən 40 dəqiqə çəkib və separatçı terrorçulara rəhbərliyə edən mayor və polkovnikin səriştəsizliyi səbəbindən mövqələr itirilib. Adı çəkilən zabitlər geri çəkilən zaman mühüm sənədləri, döyüş mövqələrinin xəyətlərini çıxarmaq üçün heç bir tədbir görməyib. Nəticədə bunlar Azərbaycan hərbiçilərinin əlinə keçib deyə nəşir qeyd edib. Ermənilərin iddiasına görə, güya həmin sənəd və xəritə Azərbaycana digər erməni postlarını mühasirəyə almaq üçün zəmin yaradır. Qeyd edək ki, 2020-ci il 11 dekabrında Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyat nəticəsində ordumuza qarşı terror əməliyyatı həyata keçirən silahlı ermənilərin sığındıqları meşə və iki kənd, köhnə tağlar və çaylaqqala nəzarətə götürülür. Əməliyyat zamanı ərazilərimizdə qanunsuz yerləşmiş erməni terrorçuları həbs edilib, onlara cinayət işi açılıb.